Axşamımız xeyir, hörmətli tamaşaçılar, əsas məsələlərin müzakirəsi vaxtıdır. Məlum olduğu kimi, Azərbaycana idxal olunan ərzaqlıq taxıldan istehsal edilən unun qiyməti dünya bazarındakı mövcud qiymətlərə uyğunlaşdırılır və nəticədə unun eyni zamanda ənənəvi çörəyin, biz ona zavod çörəyi də deyirik, dairəvi çörəyi də deyirik, qiymətlərində dəyişikliklər var. Bəs bu dəyişikliklər hansı zərurətdən doğub və qiymətlərin yuxarı həddinin tənzimlənməsi bundan sonraki mərhələdə hansı mexanizmlərlə həyata keçiriləcək? Eyni zamanda insanların qiymət artımından daha az təsirlənməsi üçün dövlət hansı işləri görür? Bu və digər sualların cavabını biz qonaqlarımızdan almağa çalışacağıq. Qonaqlarımız Kənd Təsərrüfatı Nazirliyinin Aqrar Tədqiqatlar Mərkəzinin direktoru Firdaus Fikrəzadə, İqtisadiyyat Nazirinin müavini Sahib Məmmədov, İqtisadi və Sosial Araşdırmalara Yardım İctimai Birliyinin sədri Eyyub Kərimli, eyni zamanda Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Əliyevdir. Xoş gəlmişsiniz. Təşəkkür edirəm vaxtınızı gəldiyinizə görə. Və biz girişdə nəticədən danışdıq. İlk növbədə istəyərdim ki, səbəblərə bir baş vuraq. Ona görə ki, elə FAO-nun hesabatı var idi. Qeyd olunur ki, son 10 illiyin ən yuxarı rəqəmlərini görməkdəyik. Ərzaq məhsullarının qiymətlərindən söhbət gedir. O cümlədən taxıl və buğdadan gedir söhbət. Bura qədər gələn yolda biz hansı məsələləri şahidlik edirik və niyə bu məsələni biz o qlobal iqtisadiyyatın bir tərkib hissəsi kimi görməliyik və görürük? Sami əb, sizdən başlayaq. Çox sağ olun, Rüfət müəllim. İlk öncə qeyd etmək istəyirdim ki, ərzaq təhlükəsizliyi məsələsi qlobal bir məsələdir və ölkədə ərzaq təhlükəsizliyinin təmin edilməsi möhtərəm cənab prezidentimizin daim diqqət mərkəzində olmuşdur və bu istiqamətdə müxtəlif dövlət proqramları qəbul edilmişdir. Bir sıra vacib əhəmiyyət kəsb edən və bilavasitə ölkədə idxaldan asılılığın azaldılması, yerli istehsalın təşviqi və digər məsələlərlə bağlı konkret tədbirlər həyata keçirilmişdir və təbii ki, bu da özünü xüsusilə pandemiya şəraitində göstərdi. Belə ki, pandemiya şəraitində belə ölkədə ərzaq təchizatı zəncirində heç bir kəsinti baş vermədi, əhalinin etibarlı ərzaqla təminatı həyata keçirildi. Bildiyiniz kimi, Azərbaycan iqtisadiyyatı qlobal iqtisadiyyatın bir parçasıdır və dünya iqtisadiyyatında baş verən istənilən prosesi Azərbaycan iqtisadiyyatı hiss edir və məhz son dövrlərdə dünya prosesində, dünya iqtisadiyyatında baş verən qeyri-müəyyənliklər, qeyri-müəyyən proseslər, eyni zamanda COVID-19 pandemiyasının təsirləri, bununla yanaşı... Üzr istəyirəm, burada bir qədər təfərrüata varsa, yəni burada həm istehsalın özünün azalmasından söhbət edir. Təbii ki. Ümumilikdə məhsuldarlığın da bəlkə azaldığı. Tələbatın artması. Xüsusilə qeyd edim ki... Pandemiyada qapanmaların biz şahid olduq. Bəli, dünya ölkələrində ərzaqlıq buğdaya tələbatın artması... Bir sıra iri istehsalçılar tərəfindən öz daxili bazarlarının qorunması üçün, qiymətlərin stabil saxlanılması üçün proteksionist tədbirlərin həyata keçirilməsi, intervensiyaların həyata keçirilməsi, bir sıra istehsalçılar tərəfindən belə deyək, öz tələbatından artıq ehtiyatın yaradılması və bu kimi hallar, bundan başqa, burada ekoloji faktorları da qeyd etmək lazımdır ki, havaların quraqlıq şəraitində təbii ki, bu da məhsuldarlığa öz mənfi təsirini göstərmişdir. Bundan başqa, qlobal təchizat zəncirində baş verən təzyiqlər, çünki bütün ölkələr öz ərzaq ehtiyatlarını formalaşdırır və təbii ki, bu da qlobal ərzaq təchizatı zəncirinə təzyiqləri artırır. Eyni zamanda, logistika xərclərinin artması, bu kimi məsələlər, belə deyək, ərzaqlıq buğdanın qiymətlərində ciddi artıma səbəb olmuşdur. Və təbii ki, Azərbaycan üçün ən vacib, belə deyək, ixrac ölkələrindən biri, yəni Azərbaycana idxal olunan ərzaqlıq buğdanın mənbə ölkəsi kimi Rusiya Federasiyasında xüsusilə qeyd edim ki, 2021-ci ilin fevral ayından ərzaqlıq buğdanın ixracına tətbiq olunan yüksək ixrac rüsumları ölkəmizə idxal olunan ərzaqlıq buğdanın qiymətində kifayət qədər, haradasa 2019-cu illə müqayisədə 58%-lik bir artıma səbəb oldu. Təbii ki, həmişə olduğu kimi dövlətimiz
çevik iqtisadi mexanizmləri tətbiq etməklə bu situasiyada Azərbaycan vətəndaşlarının iqtisadi, sosial rifah halının qorunması məqsədilə müxtəlif tədbirlərin həyata keçirilməsi qərarını verdi və onu da nəzərə almalıyıq ki, ərzaqlıq buğda, un və çörək məhsullarının qiymətləri bunlar tənzimlənməyən belə deyək, qiymətlərə daxildir. Yəni, burada bu məhsulların qiymətləri liberal iqtisadiyyat prinsiplərinə uyğun olaraq bazarda tələb təklif əsasında formalaşır. Bazar özü formalaşır. Bazar özü formalaşdırır, bəli. Lakin buna baxmayaraq, Azərbaycan prezidenti bir daha öz vətəndaşının belə deyək, maddi rifah halını diqqət mərkəzində saxlayaraq, Azərbaycan vətəndaşının həyat şəraitinin daha da yaxşılaşdırılması məqsədi ilə Azərbaycanda bu sahəyə deməli, subsidiya mexanizmi tədbiqinlə bağlı qərar qəbul elədi və müvafiq tapşırıqlar verdi. Sadə, icazəvizlə biz bu məsələyə qayıdarıq. Ona görə ki, o dövlətin qeyd etdiyiniz qorunma mexanizmləri kifayət qədər genişdir və vaxtımız da kifayət qədərdir. Verilişimizin növbəti dəqiqələrində mütləq bu məsələyə qayıdacaq. Ərzaq təhlükəsizliyi məsələsinin o komponentlərindən bəlkə də birincisi idxaldan asılılığın azaldılması məsələsi idi və Firdaus mən biz verilişdən əvvəl də bir statistikaya nəzər yetirdik. Orta hesabla təxminən 57-61% arası dəyişməli idi və bu statistikada biz görürük ki, dövlətlərin buğda ilə özünü təmin etmə, eyni zamanda o idxaldan asılılıq səviyyəsində bu belə deyək, iqtisadi inkişaf səviyyəsi ilə bağlı olmalıdır. Bəlkə digər faktorlar da yəqin ki, burada rol alır. Ona görə ki, biz ilk sıralarda, yəni özünü təmin etmə səviyyəsinin çox aşağı olduğu, idxalın asılının daha böyük olduğu inkişaf etmiş ölkələrin də şahidi oluruq. Və bu sırada Azərbaycan, bu 2019-cu ilin faunun hesabatıdır. 57-61% arası qeyd elədiniz ki, dəyişdi. Lakin biz həm də bu qlobal qeyd olundu ki, qlobal proseslərdən təsirlənmə halının şahidi oluruq. Əgər idxaldan asılılıq məsələmiz kifayət qədər dünya ölkələri ilə müqayisədə yaxşıdırsa, eyni zamanda bizim asılılıq səviyyəmiz də o qədər çox deyilsə, indiki mərhələdə bu qiymət artımının səbəblərini biz daha nələrdə görə bilərik? Təbii ki, bir neçə faktoru sahib müəllim qeyd elədi. Sırf olaraq aqrar nöqtəyi nəzərindən biz baxsaq, burada hansı qanunla uyğunluqlarına şahid olaraq? Bu bir mənalı olaraq dünya bazarının təsirlərinə formalaşır. Yəni, sahib mənim bununla bağlı qısa icmalı verdi ki, dünyanın 5-10 nərə oyuncusu var ki, qlobal buğda təhsilatçısı var ki, ABŞ-dır, Rusiyadır, Ukraynadır, Kanada, Avstraliya, sonra Avropa Birliyindən də Fransa, Almanya kimi ölkələr var ki, dünya bazarının konjunkturası bunların ixracının həcmindən, istehsalının və ixracının həcminin əsasında formalaşır. Deməli, burada bir mənalı olaraq iqlim dəyişiklikləri rol oynayır. Deməli, Rusiyada quraqlıq olduğuna görə məhsulları aşağı düşdü. Kanadada isə mart-aprel dövrlərində həddən artıq şaxtaya görə məhsulları aşağı düşdü. Amerikanın bəzi ştatlarında yağışların yağmasına görə məhsulun artıq yetişdiyi dövrdə, biçilmə dövrünə yaxınlaşanda həddən artıq yağışlar orada məhsulları aşağı saldı. Oxşar olaraq Fransanın Almaniyanda bəzi ərazilərində yenə həmin şaxtadan Kanadada olduğu kimi şaxtalara görə məhsul. Yəni bu iqlimin təsirləri nəticəsində ümumi təklif azalması baş verdi dünyada. Digər tərəfdən də o bildiyiniz kimi logistik təhsilatda olan məhdudiyyətlərdə də olan xərclərin artımı, yəni təklif qıtlığı var bir tərəfdən, o tərəfdən də logistik xərclərin artımı ümumi idxalın artımını şərtləndirdi. Biz də özümüzün təmin etməmiz 59-61% səviyyəsindən. Ortalama 2 milyon istehsal edirik, 1.3-1.4 milyon ton idxal edirik. Yəni o demək ki, biz 40%-dən yuxarı idxaldan asılıyıq buğdaya tələbatımıza görə və bu çörək emalı üçün nəzərdə tutan buğdaya görə bu özünü təmin etmədən idxaldan asılıq daha yüksəkdir. Yəni 40%-dən də yüksəkdir. Qısa bununla xarakter zorucu. Biz də dünyada açıq iqtisadi sistem şəraitindədir. Yəni, təbii ki, biz əsas ixracçı partnerimizda olan qiymət artımı da bizi, qiymətimizi buna şərtləndirdi. Amma bir də yeri gəlmişəm, bu ictimai müzakirələrin bununla bağlı intensivləşdiyi bir dövrdə ərzaq təhlükəsizliyi ilə bağlı konsepsiyanı da bir daha xatırlatmaq lazımdır ki, artıq FAO-nun, BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatında ərzaq təhlükəsizliyi ərzaqın mövcudluğu komponenti kimi, konsepsiyası kimi daha doğrusu müəyyənləşdirilir. Bir, yəni birinci konsepsiya,
Ölkədə ərzaq ehtiyatları mövcuddurmu? Yəni bunun istehsal və idxal olması məsələsi götürülmür. Anında istehlakçılar və biznes bazar subyektləri ərzaq ehtiyatlarına və ya ərzaq xammallarına çıxış əldə edə bilirlərmi? Və ikincisi, mövcud olan ərzaq təhlükəsinin ikinci komponenti, mövcud olan ərzaq ehtiyatlarına insanların iqtisadi əl yetərliyi varmı? Bugünkü bazar şərtləri əhalinin geniş kütləsinin ərzaq əl yetərliyini təmin edə bilirmi? Və üçüncüsü, əldə olunan ərzaqın özü hara qədər keyfiyyətlidir? Bu da qida təhlükəsizliyi komponentidir. Yəni biz Azərbaycan qeyd etdiyiniz 3 şərtin reallaşması baxımından hansı vəziyyətdir? Qalırıq ki, mövcudluğuna bağlı biz dedik ki, 60-ın 40-adır. Və biz ölkə olaraq ona görə bizim taxıl elevatorları infrastrukturumuz formalaşır. Bizim emal müəssisələrimizin artıq idxal mənbələri ilə çox illik biznes partnerluğu formalaşdırıb. Yəni artıq belə ki normal şərtlər çərçivəsində biz düşünürük ki bizim iş adamlarının hər hansı bizim tələbatımız qədər olan buğdanı idxal edib gətirməsində bir problem yoxdursa da dünya bazarının normal olmayan şərtlərindədir. Bu halda rezervlər məsələsi aktuallaşır bir ölkə üçün. Onunla bağlı da bilirsiniz ki bu yaxınlarda siyasi qərar var ki bu infrastrukturla yaradılmasının dövlət dəstəyi ilə bizim prioritetlərimizdən biri olub, sahib mənim ufaqları sadalaya bilər ki, biz onu dövlət dəstəyi hesabına bizim nə qədər taxıl elevatorlarımız, müasir taxıl elevatorlarımız yaradılıb. Eyni zamanda bu yaxınlarda Cənab Prezidentin verdiyi siyasi qərarından bizim materiyal ehtiyatları agentliyi və onun da nəzdində taxıl fonu da formalaşdırdı ki, bu artıq ərzaq təhlükəsizliyi üzrə rezervlərin yaradılmasının yeni institusional mexanizmini ortaya qoyur. Və bundan sonraki, təbii ki, dövlət siyasəti böyük ehtimal, yəqin ki, bundan sonra biz bunun şahidi olacağıq müzakirələrincə artıq bu rezervlərin rezervlərin formalaşması əsasında və bizim elə bir ki o ərzaq təhlükəsinin birinci komponentinə, ərzaqın daim mövcudluğu komponentini biz bununla daha rahat formada etmiş olaraq. İndi şübhəsiz yerli istehsalımızla bağlı növbəti mərhələdə biz qayıdarıq. Yerli istehsalla bağlı mütləq ki qayıdacaq və siz ictimai müzakirələrin o formalaşma mərhələsinə toxundunuz. İstəyərdim Əlməmsi ilə davam etdirək. Təbii ki hər birimizin bu məsələyə münasibəti var. Qiymət dəyişməsi təbii ki cəmiyyətin hər bir üzvünə aid olan məsələdir. Çünki istehlakçı varsa istehlakçıya aid olan bir məsələdən biz danışırıq və bu məsələ ilə bağlı fikirlərin ifadə olunması çox normaldır. Əks halı yəqin ki qeyri-normal olardı. Amma burada da biz bəzən biz verilişdən əvvəl bəzi məqamları qeyd elədik. Yəni bu kommunikasiyanın qurulması və digər məsələlər o ictimai fikrin formalaşmasında və yaxud ictimai fikrə təsir göstərə bilən o insanların İlkin mənbədə, ilkin mərhələdə və yaxud fərqli bir istiqamətdə şərhlərində də artıq ictimai o fikrin fərqli bir istiqamət aldığını şahid oluruq. Təəssüf ilə bunu qeyd eləməliyik və sizin elə təmsil etdiyiniz qurumun nöqtəyi nəzərindən də biz baxa bilərik. Bu məsələlərdə o kommunikasiya məsələsini biz necə qurulmalı və indiki halda cəmiyyətin müəyyən bir kəsiminin məsələlərə daha fərqli reaksiya göstərməsini biz necə əsaslandıra bilərik və yaxud əsaslandıra bilərik. Mən hesab edirəm ki, bahalaşma ümumi inflyasiya fonunda gözlənilən idi. Yəni, cəmiyyətimizin və vətəndaş cəmiyyətinin və insanlarımızın çox hissəsi, əksər hissəsi ya, bu gözlənilən idi. Yəni, müzakirələrdə də görünürdü ki, və hiss olunurdu ki, insanlar bu bahalaşmanı haradasa gözləyir. Yəni, ümumi tendensiya vardı. Hə, ümumi tendensiya vardı və ümumi, belə deyək də, ölkədə olan real və rəsmi inflyasiya göstəricisindən də çox deyil. Amma təəssüf ki, bəzi kəsimlər bundan siyasi divizət əldə etməyə çalışır. Bu da yəqin ki, çox fərqli bir müzakirənin mövzusudur. Biz bu məsələyə mütləq qayıdarıq. Və Anar müəllim, burada əsas məsələlərdən biri bu təsirlərin daha az olmasıdır. Yəni, insanlara daha az təsir göstərməsidir. Aydın məsələdir ki, biz pandemiya dövründə də bu mexanizmlərin işə düşdüyünü şahid olduq. Sosial yardım paketləri gördük. Sahibkarlıq subyektlərinə biz yardımların şahid olduq. Bu ilin əvvəlindən biz artımların şahidiyik, pensiyalarda əməkdarına söhbət gedir. Bu nöqtəyi nəzərdən, yəni bu müstəvidən baxdıqda məsələ necə görünür və dövlət insanların bu qlobal tendensiyalardan daha az təsirlənməsi üçün hansı işləri həyata keçirir? Ümumilikdə qeyd edeyim ki, əlbəttə ki, bütün bu gedən proseslər, xüsusən də bu COVID-19 pandemiyası ilə əlaqədar olaraq dünyada bu proseslər gedir, istehsal zəncirinin qırılması və s. digər amillərin təsiri altında müəyyən iqtisadi proseslər gedir. Amma bugün ölkəmizdə Cənab Prezidentin rəhbərliyi ilə formalaşdırılmış əhalinin sosial müdafiəsi və sosial təminatı sistemi, yəni bugünləri sığorta pensiya sistemi, işsizdən sığorta
sistemi, sosial müavinətlər sistemi, Cənab Prezidentin özünü təhsil elədiyi deməli təqaüdlər sistemi, ünvanlı dövlət sosial yardımı proqramları, yəni bunlar bilirsiniz ki, aylıq əsaslarla, aylıq əsaslara söykənən bir davamlı ödənişlərdir və mən qeyd edeyim ki, 2018-ci ildən başlayaraq, həm belə deyək də, 2016-cı ildən bu yana olan dünyada gedən bu iqtisadi proseslərlə əlaqədar olaraq, növbəti dövrdə isə pandemiyanın təsiri, post-müharibə və bu təsirlərə uyğun olaraq, eyni zamanda həyata keçirilən deməli, əhalinin sosial rifahının davamlı olaraq dəstəklənməsi, məşğulluq imkanlarının artırılması, gəlir imkanlarının artırılması baxımından da 2018-ci ildən başlayaraq çox ciddi və dərin sosial islahatlar həyata keçirilir. Siz bilirsiniz ki, və özünüz də qeyd etdiyiniz kimi, biz artıq 3-cü ciddi sosial islahat paketinin deməli, zərfinin deməli, şahidi olduq və 2021-ci ilin dekabr ayında ölkə başçısı tərəfindən bundan o qədər xüsusi deməli, sərəncam imzalandı və bu sərəncam əsasında biz minimum pensiyaların, minimum əmək haqlarının, bir çox sosial müavinətlərin artımının deməli, şahidi oldu. Və biz bütün bu mənzərəyə baxanda və bunu təhlil eləyəndə biz görürük ki, yalnız bizim bu sonuncu, üçüncü sosial islahat zərfimiz 2.1 milyon vətəndaşımıza deməli, təsir eləyir və bu islahatlar üçün dövlət tərəfindən ayrılan vəsaitin məbləği isə 1.5 milyard manat təşkil eləyir. Və burada xüsusi olaraq bir məsələni mən vurğulamaq istəyirəm ki, ölkə başçısının da deməli, xalqa müraciəti yeni il və Dünya Azərbaycan Həmrəylik Günündən bağlı müraciətində də xüsusi olaraq vurğuladı ki, ölkənin gəlirləri artdıqca bu gəlirlərin sosial sahəyə yönəldilməsi də prioritet bir istiqamətdir və mən burada bir neçə ümumiləşdirilmiş rəqəmlərlə bu siyasətin, belə deyək də, nəticələrini istəyərdim səsləndirim. Yalnız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin xətti üzrə aylıq ödənişlərə biz baxdıqda, bunlar deməli pensiyalar, sosial müavinətlər, təqaüdlər, ünvanlı sosial yardımı ilə bağlı xərclərdir və biz son 3 ilin deməli nəticələrinə baxdıqda bizim bu məqsədlər üçün ayrılan maliyyə vəsaitlərinin məbləğində 60%-lik bir artım görür. Yəni, biz bu günləri 2018-ci ilə nisbətən 2.4 milyard manatı çox, bu günləri təxminən 6.4 milyard manata bərabər yalnız Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi tərəfindən aylıq əsasda əhaliyə sosial ödənişlərlə təmin olunur. Və bura biz əmək haqlarını da əlavə etsək, bilirsiniz ki, əmək haqlarında da 2018-ci ildən başlayaraq, xüsusən minimum əmək haqlarında ciddi artımlar olmuşdur və biz minimum əmək haqqını təhlil eləyəndə görürük ki, son 3 ildə bu artım 2.13 dəfə olmuşdur. Biz 130 manatdan bunu 300 manata çatdırmışıq və bura deməli, əmək haqlarına olan xərcləri də əlavə eləyəndə deməli, dövlət büdcəsindən son 3 il ərzində əmək haqqı və sosial xərclərə ayrılan vəsaitin məbləği əlavə vəsaitdən söhbət gedir, 6 milyard manata artıq çatmışdır. Yəni, bu da onu bir daha göstərir ki, ölkə başçısı tərəfindən vətəndaşların sosial rifahının təmin olunması, xüsusən də, belə deyək də, sosial həssas qruplardan olan az təminatlı ailələrlə bağlı siyasətin deməli, mərkəzində bu amil dayanır və bu amil bir daha qeyd edirəm, onların sosial rifahının gücləndirilməsinə, onların gəlirlərinin artırılmasına, məşğulluq imkanlarının artırılmasına birbaşa yönəlmişdir və düşünürəm ki, növbəti mərhələlərdə də bu islahatlar yəni, davamlı xarakter daşıyacaqdır və qeyd etdiyim kimi, ölkə başçısının burada yanaşması ondan ibarətdir ki, ölkənin, dövlətin deməli, gəlirləri artdıqca bu gəlirlər bilavasitə əhalinin sosial müdafiəsinə, sosial təminatına, rifah halının yaxşılaşdırılmasına yönəlir. Təşəkkür edirəm. Görülən işləri faktlarda ifadə elədiniz. Biz söhbətimizin əli birinci yarısında global tendensiyalardan danışırdıq. İstəyərdim növbəti faktlara nəzər salaq. Yəni, dünya ölkələrində dənli bitkilərin qiymətindəki artımı bir neçə ölkənin timsalında baxaq. Təbii ki, burada sortlarda məsul olaraq Moldovada taxıl qiymətlərinin ümumilikdə 2.8, Ukraynada 19, Xorvatiyada 52, Rumıniyada 33.7, Almaniyada 33, Çində 2.3, İspaniyada 30, Meksikada 4.5%-lik bir artımın şahidi. Yəni, haqqında bayaqdan bəhs etdiyimiz, yəni qlobal tendensiyalar daşıdı. Bunu bir çox ölkələrin
timsalında görmək olar. Eyni zamanda təbii ki, aparıcı 5 taxıl istehsalçısı olan ölkələrin də qrafika artıq təqdim olunur. Və biz, Sami əmi, istəyərdim söhbətimizin ilk mərhələsində qayıdaq, qorunma tədbirləri haqqında, o iqtisadi qorunma tədbirləri artıq gedir. İndiki vəziyyətdə biz hansı işlərin şahidiyik, hansı real işlər görülür? Rüfət müəllim, qeyd edim ki, bu qorunma tədbirləri ilə bağlı hələ 2020-ci ilin mart ayından başlayaraq ölkədə pandemiya şəraitində ölkədə ərzaqlıq buğda ehtiyatlarının yaradılmasından bağlı bu sahədə sahibkarlarla görüş keçirildi və onların götürdükləri müxtəlif kommersiya banklarından götürdükləri kreditlərin kreditlər üzrə hesablanan faiz dərəcələrinin subsidiya şəklində dövlət tərəfindən qarşılanması qərara alındı və beləliklə 58,2 milyon manatlıq həmin sahibkarlıq subyektləri kreditlər götürdülər və birinci mərhələdə həmin sahibkarlıq subyektlərinə 6,2 milyon subsidiya verildi. Sırf həmin faizlərin qarşılanmasından bağlı. Növbəti mərhələdə isə 7,3 milyon manatlıq subsidiyanın verilməsinə başlanılmışdır və bu proses hazırda davam edir ki, həmin sahibkarlarımız məhz, belə deyək, o faiz, hesablanmış faizləri özləri ödəməsinlər. Yəni, dövlət bu sahədə onlara dəstək göstərir. Eyni zamanda, bildiyiniz kimi, ərzaqlıq buğda ithalı, un ithalı, istehsalı, çörək istehsalı, əlavə dəyər vergisindən azaddır, azad edilmişdir və bu müddət, azad olma müddəti 2024-cü ilin yanvar ayının 1-nə qədər uzadıldı. Bu da növbəti bir dövlət dəstəyidir, qiymətlərin belə deyək, artımının qarşısının alınması istiqamətində. Bundan başqa, un istehsalçılarına, deməli, satılan unun un satışı üzrə subsidiyaların verilməsi. Deməli, 74,4 milyon manat subsidiya nəzərdə tutulmuşdur ki, artıq bunun 53,5 milyon manatı həmin un istehsalçılarına ödənilmişdir subsidiya şəkilində. Təbii ki, bu dəstək tədbirləri, belə deyək, bu subsidiya mexanizmi, bu dünyada bu baş verən qlobal bu proseslər fonunda bu müddətli bir mexanizmdir. Ona görə bütün bu məsələlər nəzərə alınaraq, bu sahədə fəaliyyət göstərən sahibkarlarla həm ərzaq tədarikçiləri ilə, ərzaq buğdası tədarikçiləri ilə, eyni zamanda un istehsalçıları ilə və çörək istehsalçıları ilə növbəti görüşlər keçirildi və onlar tərəfindən xüsusilə un istehsalçıları və çörək satışı ilə məşğul olan sahibkarlar tərəfindən deməli qiymətlərin deməli cari ithal, ərzaqlıq buğdanın ithal qiymətlərinə uyğunlaşdırılması qərarı alındı. Və bu məqsədlə un istehsalçıları və çörək istehsalçıları deməli, həm unun, həm də çörəyin maksimal satış qiymətlərinin müəyyənləşdirilməsi qərarı alındı. Belə ki, 50 kiloqramlıq bir kisə un üçün maksimal satış qiyməti deməli, 35 manat 90 qəpik müəyyənləşdirildi və bayaq da verilişin əvvəlində sizin qeyd etdiyiniz kimi dairəvi, ənənəvi çörəyin, 500 qramlıq çörəyin bir ədədinin qiyməti 50 qəpik, 650 qramlıq həmin dairəvi, ənənəvi çörəyin qiyməti isə 65 qəpik müəyyənləşdirildi və bu istiqamətdə belə deyək, hansısa bir manipulyasiya, qiymət manipulyasiyasına yol vermək istəyən və yaxud da bu barədə fikirləşən sahibkarlıq subyektlərinə də xüsusilə müraciət edib bildirmək istəyirik ki, yəni, əgər belə fakt aşkar olunarsa, bilirsiniz ki, İqtisadiyyat Nazirliyi yanında Antisar və İstihlak Bazarında Dövlət Xidməti monitorinqlər gündəlik əsasda həyata keçirir və belə fakt aşkarlanmayıb, belə bir fakt aşkarlanarsa, qanunvericilikdən nəzərdə tutmuş ən ciddi tədbirlər görüləcəkdir. Çünki bu sosial məsələdir. Ona görə burada sahibkarlar da dövlətimizin yanında olmalıdırlar. Bu istiqamətdə sosial məsələ, yəni bunun mənəvi komponenti bəlkə də daha çoxdur, nəinki bu iqtisadi tərəfində. Əlbəttə, əlbəttə. Sosial əhəmiyyət kəsb edir, böyük sosial əhəmiyyət kəsb edir. Ona görə burada, belə deyək, həmişə dövlətimiz sahibkarların yanında olduğu kimi
sahibkarlarımız da bu məsələdə dövlətimizin yanında olaraq ümumi bu işe töhfə verməlidirlər ki, belə deyək, nəticədə istehlakçılar bu dünyada baş verən bu proseslərdən ziyan çəkməsinlər. Yuxarı həddin müəyyənləşməsini qeyd elədiniz. Burada təbii ki, bu belə deyək, qiymət artımına yol verilməməsi üçün qeyd etdiniz o dövlətin administrativ rüşaqları da tətbiq olunacaq, təbii ki. Amma burada həm də biyaq haqqında bəhs etdiyimiz, ictimai nəzarət məsələsi də bəlkə də əsas faktorlardan biridir. Necə qurulmalıdır və yaxud necə qurulub və hazırki vəziyyət necədir? Kömək məqsədi ilə təbii ki, dövlət tədbirləri. Məndə olan məlumata görə Sahib müəllim daha yaxşı var. Deyəsən, qaynar xətlər də artıq fəaliyyət göstərir bununla bağlı və hesab edirəm ki, bugün həm elə bütün insanlarımız da, cəmiyyətin üzvləri də daha aktiv olmadılar bu sahədə. Həmçə onun üçün ki, siz də qeyd etdiniz, bu iqtisadi məsələdən çox sosial məsələdir və bütün hər insanların belə də rifahına, büdcəsinə təsir edəcək bir məsələdir. Və hesab edirəm ki, burada həm vətəndaş cəmiyyətinin nümayəndələri, həm kütləvi informasiya vasitələri nümayəndələri daha aktiv olmalıdır və bu məsələ daimi belə deyə, monitorinqlər və nəzarətdə saxlansa, əlbəttə ki, suni qiymət artımına və ya çörəyin hər hansı formada keyfiyyətinin təsiri, yəni bu yaxınlarda sosial şəbəkələrdə bir məsələ fake də olsa qaldırıldı ki, çörəyin qiyməti ucuzlaşmır, amma çəkil azalır. Hə, yəni bu işlərə daha çox belə deyək də yol verilməsin və nəzarətdə saxlansın. Əlbəttə ki, sahibkarlar da bugünkü gündə bu sosial yükü və sosial məsuliyyətlərini dərk etməlidirlər ki, insanlarımız əlbəttə ki, və hesab edirəm ki, dövlətimiz bizim sosial yönümlü dövlətdir. Yəni bu ilki büdcədən də biz gördüyümüz kimi büdcənin 42% sosial xərclər üçün nəzərdə tutulubdur. Dövlət əlindən gələni edib. Yəni hazırda 2024-cü ilə ədəvə də sıfırlanıbdır və digər tərəfdən Sahib müəllimin dediyi sözlərə belə deyə, təsdiq kimi demək istəyirəm ki, Azərbaycanda 6 ildən yuxarıdır, biz bayaq da bunu müzakirə edirik, 6 ildən yuxarıdır çörəyin qiyməti dəyişməyib. Sonuncu vaxt 2016-cı ildə, əgər yaddaşım məni belə deyək, incitmirsə, 2016-cı ildə 20% qədər çörəyin qiyməti, o da devalvasiyanın əlaqədar bir məsələdir. Yəni, insanlarımız bunu da anlamalıdırlar ki, yəni, vətəndaş cəmiyyəti də, xalqımız da bunu anlamalı ki, artıq 6 ildir çörəyin qiyməti sabit qalıb. Amma baxmayaraq ki, biz statistik rəqəmlər göstərək ki, bu ərəfələrdə dünyada buğdanın qiyməti dəyişirdi. Yəni, bu dövlətimizin həyata keçirdiyi həm sosial siyasətlər nəticəsində, həm sosial layihələr nəticəsindədir və insanlarımız, belə deyək də, bu ildən bilirsiniz, maaşlarımız da, insanların maaşları da artıq artım nəzərdə tutulur və səbrlə bu məsələləri, belə deyək də, qəbul etmələrini və daha geniş insanlar bir-bir arasında marifləndirməni aparmalıdırlar və bayaq qeyd etdiyim ki, monitorinqlər daha intensivləşməlidir. Təşəkkür edirəm. Firdaus müəllim, biz... Əgər əkin konsepsiyasından baxırıqsa, müstəvisindən baxırıqsa, Azərbaycan həm də o ölkələrdəndir ki, burada əkin sahələri də məhduddur. Biz postmüharibə dövrünün reallıqlarından danışdıq. Postmüharibə dövrünün reallıqlarından biri həm də odur ki, aqrar sahəsindəki inkişaf üçün, elə əkin üçün və digər sahələr üçün işğaldan azad olunan torpaqlarımızın cəlb olunması məsələsi də var. Taxıldan danışırıqsa, taxıl müstəvisindən baxdıqda bu məsələ necə görünür və işğaldan azad olunan torpaqların dövriyyəyə cəlb olunması bu məsələyə hansı təsirini göstərə bilər və göstərəcək? Burada deməli məsələnin iki tərəfi var. Bir tərəfi odur ki, bizim sırf taxıl, yəni buğda əkinləri üçün olan torpaq resurslarımızın məhdudluğu burada önəmli bir faktordur. İndi bizim bir sigorta hesabından 31-32 sentner məhsullarımız var. Bu perspektivdə bu 35 sentnərə qədər çatmış olsa da belə, bizim deyək ki, bu 600 min hektar buğdadan başqa əlavə də bir 400 min hektar lazımdır ki, bizim buğdayla özünü təmin etməmizin səviyyəsi yüksəlmiş olsun. Bununla eyni zamanda... Amma müəyyən sahələrdə daha yüksək məhsullarlıq var, o da orada tətbiq olunur. İndi məsələ burasındadır ki, orada... Bu bütün sahəyə tətbiq eləmək olunur. İndi söhbət, hə, bəli, bax, söhbətdən deyək ki, biz deyirik ki, İndiki məhsulları 31-dən 35 sentnərə çatsa belə bizə yenə əlavə 400 min hektar lazımdır ki, biz burada öz təminatımızı tam təmin edək buğdayla. Ona deyək ki, yaxşı, onda bu 400 min hektar təbii ki, yoxdur. Onsuz da biz 1,6 milyon əkin sahəsinin 1 milyonun 60%-dən çoxunu artıq yalnız taxıl üçün işlədiriksə, bu da dayanıqlı inkişaf modeli ola bilməz də. Demək, onda qayda ki, məhsulların yüksəldi. Məhsulların yüksəldilməsində yenə onun da problemi ondadır ki, bizim bu əkdiyimiz 600 min hektar buğda sahəsinin haradasa
38% dəmiyə əkinlərindədir. Yəni, ümumiyyətlə, əvvəldən suarma sistemləri olmuyor. 62% isə suarma nəzərdə tutulan ərazilərdədir ki, bunların da 43% suarma nəzərdə tutulanda 43% suarma ilə təmin oluna bilmir. Yəni, dolayısıyla bu da 26% eləyəndə, yəni bizim 64% buğda sahələrimiz suarılmayan ərazilərdir. Bu, yəni, məsələn, belə götürək də, 36% ərazilərdə biz alırıq məhsulları. 40-50 sentner, yəni bilirsiniz ki, bizim qada suvarılan ərazilərimiz var, rayonlarımız varsa, orada hətta iri şirkətlər yüksək texnologiyalar tətbiq edib 60-65 sentnerə qədər çatdıra biliblər. Amma deyək ki, bizim Şəki, Cəlləbad, Qobustan kimi ərazilərdə, hansı dəmiyə ərazilərdə, orada 10 sentnerdən 20 sentnerə qədər, yəni 12 sentnerdən 20 sentnerə qədər ərazilərdə və sonunda gəlir nəticə etibarən orta məhsulları 31-30 sentnerə çıxır. Yəni bunun əsas səbəbi bundan bağlıdır. Mən yerə gəlmişim, bir neçə ölkə nümunələri göstərilir ki, bizdən ki, deyək, məsələn, Özbəkistan 47-49 sentner ala bilirlər bir hektardan. Çox sadə səbəbidir ki, 1,2 milyon hektar əkin sahəsinin hamısı orada suvarılan torpaqlardır. Yəni, eynən suvarılan torpaqlarımız, resurslarımız olsaydı, biz də həmin orta məhsuldarlığı, yəni 600 min hektarda biz orta məhsuldarlığı 50 sentnerə çatdırmaqla, hətta 40 sentnerə çatdırmaqla çox ciddi şəkildə öz təminatımızı ödəyərdik. İndi ki, qaldı azad olunmuş torpaqlarımıza. Orada təqribən 155 min hektar əkin dövriyyəsi proqnozlaşdırılır orada. Sovet dövründə orada 139 min hektar, 140 min hektara qədər əkin sahəsi olmuşdu. İndi 155 min hektara qədər əkin sahəsi proqnozlaşdırılır. Bunun da strukturunda haradasa bunun 100 min hektarına qədərin taxıl olacağını gözləyirik. Yəni, hamısını taxıl əkmək də, yəni bu... Bəli, mümkün deyil. Çünki orada bizim yeni... Bəli, orada deyək ki, Ağdam Füzuli tərəfdə bizim yeni pambıq sahələrimiz, tərəvəz sahələrimiz orada olacaq. Digər tərəflərdə bizim üzümlük, meyvə bağlarımız salınacaq və digər məsələlər. Deyək ki, taxıl olanlar da, yəni onsuz da 100 min hektarda bu həm qarğıdalı, həm arpa, həm buğda əkiləcək burada. Və biz nəzərə alsaq ki, o regionun kənd sərfatı ağırlıqlı olaraq heyvandarlıq regionu olacağından həm də, oradakı taxıl məhsulları da daha çox heyvandarlığın yeni yem tələbatı üçün istifadə olunacaq o regionda və o, onun hesabına yeri gəlmişəm. Bizim ət və süd məhsulları ilə özünü təmin etmə göstəricilərimiz indiki 83-85%-dən 98-99% səviyyəsinə qədər yüksələcəyən proqnozlaşdırırıq 2030-cu ilə qədər. Oraları biz bərpa eləyib məhsullaşma başa çıxandan sonra. Amma bu dediyimiz kimi, bu taxıl balansımıza, yəni buğday balansımıza bunun ciddi bir təsir olmayacaq. Çünki orada yem bazasına ümumi istifadə olunacaq. Yəni bunu nəzərə aldıqda, yəni biz daha çox bu aspektdən yanaşmalıyıq. Taxılçılıq orada bizim yeni yaranacaq heyvan sürülərimiz üçün yem bazasını təmin edəcək. Bu da əslində daxili tələbatın müəyyən həddə ödənilməsidir. Amma üzr istəyirəm, ərzaqlı buğdada bizim indiki vəziyyəti daha da yaxşılaşdırmaq üçün görülən tədbirlərdən birini qeyd elədiyi o agentliyin yaradılması məsələsi, yəni ehtiyat fondunun səmərəliyinin artırılması. Yerli istehsalla bağlı mən sizə deyim ki, ərzaqlı buğdada belə bizim dövlətdən çox ciddi subsidiya dəstəyi var kənd sərfatının taxılçılıq sahəsinə. Yəni, bizim aparılan iqtisadi səmərəlilik qiymətləndirmələri göstərilir. O cümlə subsidiyaların effektivliyin qiymətləndirməsi ilə bağlı aparılan tədqiqatlar göstərir ki, bugün kənd sərfatına verilən subsidiyalar taxılçılıq sektorunda xərclərin 40%-dən yuxarısını kompensasiya edə bilir. Yəni, bu ən yuxarı sektordur ki, taxılçılıq sektoru. Deyək ki, bu texniki bütçələrdə təqribən 20-25% civarındadır. Ümumiyyətlə, meyvə tərəvəzlərdə 500% rol oynayır. Amma taxılçılıq, yəni bu dövlət dəstəyinin ən yüksək səviyyədə olduğu sahədir ki, dövlət dəstəyinin ən böyük xüsusiyyəti bunların payına düşür. Yəni, ona bir səbəbi var, bayaq biz dediyimiz kimi, ki, bizim böyük miqyasda torpaq sahələrimizdə ABŞ, Rusiya, Kanada, Avstraliya kimi, çünki bu buğdanın dünyada ümumi rəqabət üstünlüyü buna əsaslanır ağırlıqlı olaraq. Bu olmadığına görə, bunun iqtisadi səmərəlilik göstəricisi aşağı olduğuna görə dövlət dəstəyinin burada payı yüksəkdir. Mən sizə tam belə əminlə deyim ki, 170 min fermerin 600-660 min hektar sahədə buğda əkməsi və 2 milyon ton buğda istehsalı o ciddi şəkildə o dövlət dəstəyinin hesabınadır. Digər tərəfdən isə buğdanın ərzaqlıq və qeyri-ərzaqlıq anlayışı biraz şərtə anlayışdır. Çünki o dediyim sizə 170 min fermer hansı ki buğda əkirlər. Onlar eyni zamanda ölkədə ət istehsalının 98%-ini və süd istehsalının 96%-ini təmin edirlər. Yəni sonunda yəni bizim 3.3 milyon tələbatımız var, 2 milyonluq istehsalı var, 1.4 milyon kəsir var. Həmin o 2 milyon tonluq buğda özünə çox rahat bazar tapır. Çünki fermer ya özünün yem bazasına istifadə edir və yaxud da qonşusunun yem bazası kimi istifadə edir ki, sonda bu ölkədə
ətlə südü məhz o sektorun təmin edir. Bilirsiniz ki, bizim intensiv ferma modelinin ət və süddə payı 2% və 4%-dir. Yəni ona görə də o hər halda o buğda yenə də qeyri-ərzaqlıq getmir. Ərzaq təminatına xidmət edir. Bir digər tərəfdən də o dediyim kimi onların bazar şərtləri problem olmadığına görə, çox rahatlıqla öz buğdasını sata bildiyinə görə o həmin 170 min nəfər fermerin təsərrüfatının belə bir qayğısı yoxdur ki, biz görək daha nəyinə ki, klekavinəsi yüksək olsun bizim buğdanın, dərman bunu alsın kimi bir qayğısı yoxdur. Çünki ümumi təklifdə boşluq var. Dediyimiz kimi, ümumi təklifdə boşluğun da səbəbini izah edir ki, resurs satışmazlığı var deyə. Yəni bu bir-birini bu formada tamamlamış olur. Tamam, kompensasiya edir. Təşəkkür edirəm və biz dövlət dəstəyi mexanizmlərindən danışdıq. İndiyə qədər görülmüş işlərə toxunduq, rəqəmləri səsləndirdik və biz elə yaxın tarixə baxdıqda qlobal proseslərin, yəni hansı məcrada getdiyini şahid olmuş. Biz dünya enerji bazarında qiymətlərin volatilliyindən tutmuş, pandemiya özü də elə şok effektidir qlobal iqtisadiyyat üçün biz bu məsələləri gördük və siz qeyd elədiniz ki, dövlət başçısının bayram təbrikində də, bayram müraciətində də məsələ xüsusi qeyd olunmuşdu ki, əlavə gəlirlər mütləq surətdə sosial layihələrə xərclənir və biz elə yaxın tarixin perspektivindən də baxdıqda biz görürük ki, burada sosial layihələrin hər hansı birində ixtisarın şahidi olmamışıq və təbii ki, bu bundan sonraki prosesdə də yəqin ki, öz davamlılığını alacaq və Eyyub müəllim bəzi məsələlərə toxundu. Bundan sonraki mərhələdə görüləcək işlərlə bağlı qısa bir şərh istəyərdik sizdən. Əslində bu proseslər, yəni sosial ödənişlərlə bağlı, ümumiyyətlə sosial sahənin dəstəklənməsi ilə bağlı ölkə başçısının həyata keçirdiyi siyasətin, yəni prioritet istiqamətlərindən biridir. Yəni həm sosial sahədə, həm iqtisadi sahədə. Yəni burada fərq etməz ki, müəyyən gərginlik var, ehtiyac var, yoxsa yox. Yəni bu siyasətin prioritet istiqamətidir. Sadəcə olaraq müəyyən hallarda dövlət müdaxilə eləyərək əlavə tədbirləri, əlavə mexanizmləri işə salır. Necə ki, biz bunu pandemiya dövründə gördük və biz pandemiya dövründə 5 milyona yaxın, yəni əhalinin 50%-nə qədər hissəsinin yəni qorunması üçün dövlət tərəfindən əlavə tədbirlər görüldü. Və mən qeyd edeyim ki, bu sosial müdafiə, sosial təminat tədbirləri yenə də davamlı xarakter daşıyır. 2018-ci ildən başlayaraq biz 3 sosial islahat paketini həyata keçirmişik və birinci sosial islahat zərfində deməli 4.2 milyona yaxın vətəndaş yararlandı. 2021-ci ilin sonunda olan sosial islahat zərfindən 2.1 milyona yaxın vətəndaş faydalandı və dövlət büdcəsi üçün bu, belə deyək də, siyasət, bu islahatların nəticəsi 6 milyardlıq bir əlavə bir maliyyələşmə deməli nəzərdə tutulur. Və burada bir məsələni xüsusi olaraq qeyd edeyim ki, yəni hazırda bir sıra ölkələr bu sosial xərclərə bir yük kimi baxmır. Əksinə, bu sosial xərclər daha çox stimulaşdırıcı xarakter daşıyır. Bu həm deməli, kiçik orta biznesin inkişafı üçün, eyni zamanda ölkədə sahibkarlığın inkişafı üçün də ciddi bir, belə deyək də, zəmin yaradır. Digər tərəfdən, həyata keçirilən sosial siyasətin müəyyən bir prioritet istiqamətləri var, hədəfləri var və bu hədəflər, belə deyək də, mərkəzində duran, biz görürük ki, bu şəhid ailələridir, müharibə əlilləridir, bu şəxslər üçün də ölkə başçısı tərəfindən çox saylı proqramlar icra olunur və biz axırıncı biz gördüyümüz, şahidi olduğumuz həm 91-97-ci illərdə yaralanmış şəxslərə bir dəfəlik ödəmələrin verilməsidir. Yəni burada 8800, 6600, 4400 manat məbləğində bir dəfəlik ödəmənin verilməsidir. Eyni zamanda ikinci, belə deyək də, vətən müharibəsi iştirakçılarla, deməli, müharibə veteranı adının, vəsiqəsinin və prezident təqaüdünün verilməsi ilə bağlı deməli, fərman idi və bu fərmanın nəticəsində bu şəxslər aylıq əsasda 80 manat məbləğində ölkə başçısının təqaidi ilə təmin olunacaqlar. Birisi ki, bu günləri az təminatlı ailələr ünvanlı dövlət sosial yardımı mexanizmi vasitəsi ilə bu günləri dövlət tərəfindən dəstəklənir. Bu gün, belə deyək də, 50 minə yaxın ailənin, deməli, 200 minə yaxın üzvünə dövlət tərəfindən ünvanlı şəkildə aylıq vəsaitlər ödənilir və qeyd edeyim ki, son 3 ildə bu ödənilən bu vəsaitlərin həcmində 90%-ə qədər bir artım var və ölkə başçısı tərəfindən yenə də bu bayramlarla əlaqədar olaraq
bir dəfəli şəkildə hər bir ailəyə deməli 100 manat məbləğində deməli yardımın verilməsi təmin olunmuşdur. Əlbəttə ki, bu siyasət davamlı xarakter daşıyır. Növbəti dövrlərdə də bu siyasətin deməli biz şahidi olacağıq və əsas məsələ ondan ibarətdir ki, ölkənin gəlirləri artdıqca və bununla da bağlı ölkə başçısının fikirləri ondan ibarət oldu ki, iqtisadiyyatda aparılan proseslər, şəffaflaşma prosesi bizə imkan verir ki, bu gəlirləri davamlı şəkildə təmin edək. Və bu gəlirlər artdıqca biz inanırıq ki, sosial sahəyə ayrılan diqqət, sosial ödənişlərin adekvatlığı deməli getdikcə artacaq. Baxın, biz həm də üzr istəyirəm sözünüzə qüvvət, biz burada təkcə vəsait köməkliyindən yox, həm də digər alətlərin istifadəsində. Yəni, özünün məşğulluq proqramı özü elə ümumiyyətlə, məşğulluqla bağlı olduqca geniş bizim proqramlarımız özü var. Özü də dəstək mexanizmi. Biz minimum əmək haqqının artımına biz baxdıqda, biz görürük ki, minimum əmək haqqı bir sosial bir standartdır və həmin standart həm özəl, həm də dövlət sektoru üçün məcburi xarakter daşıyır və bu 800 min vətəndaşımızı deməli əhatə eləyir. Təbii. Və bu vətəndaşın 400 mini dövlət sektorunda çalışır, 400 mini isə özəl sektorda çalışır. Yəni burada özəl sektorda çalışanlar da bu deməli siyasət tədbirlərindən faydalana bilirlər. Eyni zamanda dövlət üçün də minimum əmək haqqının artırılması 460 milyon manatlıq bir əlavə maliyyə xərci deməkdir. Yəni bu kimi tədbirlərlə eyni zamanda siz məşğulluqla bağlı məsələlərə toxundunuz. Bu istiqamətdə də ciddi ölkədə sosial proqramlar həyata keçirilir. Bilirsiniz ki, bugün işsizlər sığorta fondu fəaliyyət göstərir. Bugün büdcədən əhalinin məşğulluğunun, belə deyək də, təminatlı məşğulluğunun aparılması üçün, həyata keçirilməsi üçün müvəqqəti iş yerləri yaradılmışdır. Bu iş yerlərinin sayı bugün 56 milyondur və il ərzində dövlət tərəfindən yalnız bu proqrama 270 milyon manata yaxın vəsait xərclənir. Yəni, bütün sosial proqramlar, belə deyək də, demək, ciddi şəkildə işləyir və bu proqramların icrası üçün dövlət tərəfindən külli miqdarda vəsait ayrılır. Bizim ekspertimiz də qeyd elədi, büdcədə sosial xərclərin payı ilbəil durmadan artır. Yəni, bu baxımdan mən hesab eləyirəm ki, ölkədə yaradılmış bu güclü sosial müdafiə mexanizmləri, sosial müdafiə ilə bağlı həyata keçirilən proqramlar əhalinin etibarlı sosial rifahın təmin olunmasına yönəlibdir və bu islahatlar, bu belə deyək də, tədbirlər daha çox sosial həssas kateqoriyadan olan vətəndaşlarımıza yönəlib və ünvanlı şəkildə bu tədbirlərin həyata keçirilməsi əlbəttə ki, yenə də bu əsas təminatlı vətəndaşların, sosial həssas vətəndaşların sosial müdafiəsinə, onların təminatına, onların gəlirlərinin azalmamasına üçün yəni ciddi şərait yaradır, zəmin yaradır. Təşəkkür edirəm. Və sahibi, əlavəz var. Əlavə eləmək istəyirəm ki, bu iqtisadi dəstək tədbirlərindən danışarkən, xüsusilə kənd təsərrüfatı məhsulları, istehsalçıları bildiyiniz kimi uzun müddətdir ki, torpaq vergisi istisna olmaqla bütün vergilərdən azaddır. Və bu müddət 2024-cü ilə qədər uzadılmışdır. Bundan başqa, cənab prezidentin həyata keçirdiyi uzaq görən siyasətin nəticəsidir ki, müxtəlif sahələrdə, xüsusilə belə deyək, sənayeləşmə sahəsində, orada da yenə sənaye, ərzaq təyinatlı sənaye məhsullarının istehsalı üçün beynəlxalq təcrübədə təsdiqini tapmış mexanizmlər, sənaye zonaları yaradıldı və bu sənaye zonalarına tətbiq olunan vergi güzəştləri, müddətli vergi güzəştləri, eyni zamanda iri fermer təsərrüfatları, aqroparklar yaradıldı. Müasir texnologiyalar, innovasiyaların tətbiqi ilə belə deyək, istehsal sahələri xüsusilə kənd təsərrüfat sahəsində quruldu ki, bunlar da nəticə itibarilə həm məhsuldarlığa öz müsbət təsirini göstərir, eyni zamanda səmərəliliyi artırır. Yəni bütün bax bu beynəlxalq təcrübədə təsdiqini tapmış mexanizmlərin tətbiqi məhz bugün və gələcək üçün hesablanmış tədbirlərdir ki, və həmin o formalaşmış iqtisadi potensial da məhz bu tədbirlərin nəticəsində formalaşmışdır ki, həmi pandemiya dövründə, həmi bugün qlobal iqtisadiyyatda bu ərzaq qiymətlərinin bahalaşması fonunda
məhz ölkədə həmin bu ərzaq təchizatının təmin olunmasında vacib rol oynayır. Səmim, siz söhbətinizə ərzaq təhlükəsizliyi ilə başladınız. Mən istəyərdim, elə verilişimizi də bu məsələ ilə bitirək. Təbii ki, heç kəsə sirr deyil ki, tarix o şərt budaq cümləsini xoşlamır, əgər ifadəsini sevmir. Amma siz regional proqramların tətbiqi məsələsində danışdınız. Yəni, qeyd elədiniz ki, Azərbaycanın iqtisadi inkişafında özünə xas modeli var. Əlbət. Təbii ki, bu regional proqramların dördüncüsü hazırda davam eləyir. Və biz elə müqayisəli təhlil aparsaq ki, hardan hara gəlmiş, elə sırf ərzaq təhlükəsizliyi məsələsində yəqin ki, mənzərə daha geniş aydın olar. Əlbəttə. Qısa olaraq sizlə əgər əvvəlki proqramlarda biz sadəcə olaraq regionların inkişafından ümumi danışırdıqsa, artıq qəbul edilmiş son dövlət proqramı, hansı ki 2019-23-cü illəri əhatə edir, artıq konkret olaraq həmin proqramın icrası nəticəsində yaradılmış müəssisələrin bugün, belə deyək, istehsal etdiyi məhsullar bugün dünya bazarına ixrac olunur. Həmin proqramlar çərçivəsində yaradılmış infrastruktur bugün məhz bizim ərzaq təhlükəsinin təmin olunmasında çox vacib addımlardan biridir. Bugün formalaşmış, belə deyək, mütəxəssislər, təbii ki, bugün həmin o iqtisadi potensialın formalaşmasında, inkişaf etməsində vacib rol oynayır. Yəni, bunlar bir-birinlə, belə deyək, zəncirvari asılı olan məsələlərdir. Eyni zamanda Cənab Prezidentin tapşırığına uyğun olaraq müqayisəli üstünlüyə malik əlavə dəyər yaradan yeni sahələrin yaradılması. Təbii ki, bu artıq sonuncu dövlət proqramının əsas hədəflərindən biridir. Regionlarda ixtisaslaşmanın təmin edilməsi. Ümumiyyətlə, dayanıqlı iqtisadi artımın təmin olunması məqsədinlə rayonların, regionların ixtisaslaşması ümumiyyətlə həlledici rol oynayır ki, bu da nəticədə iqtisadi səmərəliyin artırılmasında vacib addımlardan biridir. Bütövlükdə bugün formalaşmış belə deyək, ənənələr qlobal proseslərin ölkə iqtisadiyyatına minimal təsirlərlə ötüşməsi üçün çox vacib rol oynayır. Və məhz bu da həmin o qeyd etdiyimiz iqtisadi siyasətin əsas prioritet istiqamətləridir. Bugün artıq ölkə iqtisadiyyatı baxmayaraq pandemiyanın təsirləri nəticəsində bir sıra ölkələrin iqtisadiyyatında tənəzzüllər, resesiyalar baş verirsə, artıq Azərbaycan iqtisadiyyatında artım sürətlə davam etməkdədir. Ümumdaxili məhsulda artıq son rəqəmlərə əsasən 5.3%-lik artım qeydə alınmışdır. Qeyd neft sektoru 6.4% artmışdır. Qeyd neft sənayesi 20.7% artmışdır. Təbii ki, bu göstəricilər də onu deməyə əsas verir ki, Azərbaycan iqtisadiyyatı möhkəm dayaq prinsipləri əsasında belə deyək, inkişaf edir və təbii ki, gələcək inkişaf perspektivləri də artıq belə deyək, mövcuddur. Mən çox təşəkkür edirəm hər birinizə. Bizə ayrılan efir vaxtı yekunlaşdı. Bir daha minnətdaram gəldiyinizə görə. Hörmətli tamaşaçılar, biz un və ənənəvin çörəyin qiymət dəyişikliklərinin əsas məsələlərini müzakirə edirdik. Görüşənədək.